bel yırtığı nədir? Bel onurğası 5 fəqərə və disklərdən ibarətdir və bu bölgə ən çox bədən çəkisini daşıyan yer kimi tanınır. Bu gün çox rast gəlinən bel yırtığı onurğalar arasındakı disk oynağının kənarlarında cırılma əmələ gələn və disk içindəki maddələrin onurğa kanalına daxil olması, ayaqlara gedən sinirlərə və bəzən də sümüklərə basaraq meydana gələn bir xəstəlikdir. Bu vəziyyət tez-tez şiddətli bel ağrısına və ayağa yayılan ağrıya səbəb olur. Əziz dinləyicilər, bu videoda mən sizlərə bel yırtığı nədir? Bel yırtığının müalicəsi necə olmalıdır? Bu haqda danışacağam. Lakin videoya keçməmişdən qabaq, sizdən xahişim bundan ibarətdir ki, sağlamlıq üçün faydalı məlumatlar verdiyim bu cür videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Diskin yırtığının altında yatan əsas patoloji arxa hissədə halqavari bağ quruluşunun qopması və quruluşun bu açılış vasitəsilə kanal daxilində hərəkət etməsidir ki, bu yaşlanma ilə ortaya çıxan bir vəziyyətdir. Bundan əlavə bəzi qəfil hərəkətlər və gərginliklər də disk yırtığına səbəb ola bilər. Xüsusilə də ağır yüklər bel fəqərələrinə böyük təzyiq göstərə bilər və bunun nəticəsində bel yırtığına səbəb ola biləcəyi üçün diqqətli olmaq lazımdır. Bel yırtığının ilkin əlamətləri nələrdir? Bel yırtığının ilkin əlamətləri arasında əsasən bel ağrıları və yerimə çətinliyi kimi şikayətlər olur və xəstələr adətən bu əlamətlərlə həkimə müraciət edirlər. Simptomlar isə xəstəliyin ilkin vəziyyətindən asılı olaraq hər bir xəstədə fərqlilik göstərə bilər. Çox vaxt güclü bir hərəkət nəticəsində onurğanın arxasında və qığırdaq quruluşunun qarşısında olan beldə birləşdirici toxuma parçalanır. Bunun nəticəsində xəstəliyin birinci mərhələsində olan xəstə yalnız bel ağrısı hiss edir. Bir müddət sonra qopmuş bağdan çıxan qığırdaq toxuması sinirlərin yerləşdiyi kanala daşaraq sinirləri sıxır və bunun nəticəsində beldə yaranan ağrılar ayaqlara da təsir göstərməyə başlayır. Şiddətli bel ağrısı da diskin yırtılması nəticəsində yaranır. Bütün bu proses tədricən baş verir və bel ağrısına səbəb ola biləcək digər şərtlər arasında isə bu bölgədəki əzələlər və bağlar kimi birləşdirici toxuma elementlərinin gərginləşməsi daxildir. Onurğada disk yırtığı inkişaf etdikdən sonra yarana biləcək simptomları bu cür formada ümumiləşdirə bilərik. Birinci, ayaqlara yayılan ağrı. İkinci, gecələr ağrının güclənməsi. Üçüncü, hərəkətlə ağrının güclənməsi. Dördüncü, qısa gəzintilərdə belə hiss olunan ağrı. Beşinci, səbəbsiz əzələ zəifliyi. 6. Təsirə məruz qalan nahiyədə qaşınma, keyinmə və yanma kimi problemlər. Bu simptomlar xəstələrin müxtəlif vəziyyətlərinə görə dəyişə bilər. Əgər sizdə də bu əlamətlər varsa, ən qısa zamanda səhiyyə müəssisələrinə müraciət etməyiniz və peşəkar həkimlərdən kömək istəməyiniz tövsiyə olunur. Bəs yaxşı, bel yırtığından qorunmaq üçün nələrə diqqət edilməlidir? Bel yırtığının qarşısını almaq həmişə mümkün olmasa da, lakin qeyd olunan amillərə diqqət edərək riski azaltmaq olar. Birinci, ağırlıq qaldırarkən düzgün texnikadan edin. İkinci, sağlam bədən çəkisinə sahib olmaq. Üçüncü, gəzərkən, oturarkən, dayanarkən və yatarkən sağlam bədən duruşunun inkişafı. Dördüncü, uzun oturmadan sonra dartınma məşqləri etmək. Beşinci, hündürdaban ayaqqabılardan az istifadə etmək. Altıncı, kürək və bel bölgəsindəki əzələləri gücləndirmək üçün müntəzəm fiziki fəaliyyətlə məşğul olmaq. 7-ci, tütündən istifadənin dayandırılması. 8-ci, balanslaşdırılmış pəhriz. Bəs yaxşı, bel yırtığının müalicəsi necə olmalıdır? Bel yırtığı əlamətləri və xəstəliklərinin xüsusiyyətləri ilə sağlamlıq qurumlarına müraciət edən xəstələrin seçimlərinə görə müalicə planlaşdırılmasında dərman müalicəsi və ya cərrahi müalicəyə üstünlük verilə bilər. Dərman terapiyasında xəstələrin ağrılarını nəzarət altına almaq məqsədi daşıyır. 3 həftə ərzində dərmanlara, istirahətə və fiziki müalicəyə cavab verməyən xəstələrdə isə cərrahi müalicə üçün yenidən qiymətləndirmə tələb oluna bilər. Dərman müalicəsi ilə fayda verməyən problemlər
aşkar edilərsə və ya bel yırtığının altında yatan səbəbin onurğa ilə əlaqəli bir əməliyyatla düzəldilməsi lazımdırsa, bu zaman həkimlər bel yırtığının müalicəsində cərrahi müdaxiləyə müraciət edə bilərlər. Xəstənin yaşı, yırtıq bölgəsi və xəstənin ümumi sağlamlığı da əməliyyatın planlaşdırılmasına təsir edən digər amillərdəndir. Odur ki, özünüzə yaxşı baxın ki, sağlam qalasınız.